Yasamal rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində rayon ərazisində binaların girişlərində quraşdırılan internet provayderlərindən birinə məxsus optik paylayıcı avadanlıqları uğurlayan paytaxt sakini Zaur Məmmədov saxlanılıb. Araşdırma zamanı onun rayon ərazisində ayrı-ayrı binalardan hər birinin qiyməti 520 manat olan 5 ədəd optik internet paylayıcı qurğu uğurlayıb satdığı məlum olub. Həmçinin saxlanılan şəxsin Yasamal rayonunda daha bir yaşayış kompleksinin indiklərindən elektrik lampaları uğurladığı da müəyyən edilib. Götürüb ara-ara yerlərə, bəzi yerlərə satmışam, tanımadığım adamlara. Birinin dəyəri 35 manat, 40 manat, 50 manat bu dəyərdə satmışam. Bütün bu aparatları Yasamal rayon ərazisindən götürmüşəm. Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat nəticəsində isə binaların girişlərində saxlanılan velosipedləri uğurlayan paytaxt sakini Sərxan Muğbilov saxlanılıb. Sərxan Muğbilovun törətdiyi sonuncu velosiped uğurluğu ərazidə olan müşahidə kameraları vasitəsilə də lent alınıb. Öz yaşadığımız məhlən ərazi binasından 2 dənə velosiped uğurlayıb satmaq istəyəndə polis əməkdaşları tərəfindən tutuldum. Hər iki faktla bağlı Yasamal rayon polis idarəsinin istintak şöbəsində araşdırmalar davam etdirilir. Zaur Məmmədov və Sərxan Muğbilovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis orqanlarına, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi ilə əlaqə saxlayaraq məlumat verə bilərlər.